Optik əllərində. Vahiməni yaratmaq əllərində. İnsanları təşvişdə saxlamaq əllərində. Dünyanın dərman mafiyası var. Hər yerdə də şəbəkələri var. Azərbaycanda da var. Rusiyada da var. İndi hansı millət sinə gəlir o xəstəliyə? Hansı millət qulaq ardına vurur? Əhmiyyət vermir? O xəstəlik üzərinə gedir, orada biraz təhlükə o qədər də olmur. Bax, qızılca xəstəliyi, dostlar. Əvvəllər hər kəs tutub və qızılca xəstəliyi ilə bir xəstəlikdir ki, insan öləndə də, əgər ölənə qədər də tutmursa, qəbr evində onun sümükləri mütləq qızılca tutur. Qızılca xəstəliyi qorxulu deyil. Qızılca xəstəliyi insanı təmizləyir. Qorxulu bilmədiyin ünvana gedib qızılca olduğu halda soyuq dəymə kimi müalicə elətdirməkdir. Qorxulu yanlış atdığın addımdır. Görürsün, həkim deyir ki, antibiotik atma. Antibiotikin tərkibin, əgər sən özün bilirsənsə, əlbəttə özün imtina eləyəsən, atmayacaqsan. Virus doğur insanın orqanizminə. Baxın dostlar, biz uşaqlıqda heç bilmirəm, mən qızılca tutmuşam, tutmamışam bilmirəm. Amma o zamanlar, bunu bir dəfə də efirdən demişəm. Bax, kənd yerlərində, rayon yerlərində kim qızılca tuturdu, bütün kənd gələrdi, göz aydınlığı verərdi valideynlərə ki, mübarəkdir. Övladın qızılca tutub. İndi bilmirəm, onu niyə deyirlər mübarəkdir? Hamı sevinirdi, mübarəkdir, qızılca tutub. Nə sistem olardı, nə iynə, nə dərman. İndi o nənələr bişirərdi o horradan, nə bilim, süddaşdan, omacdan yerdi uşaqlar və o orqanizmlə xəstəlik savaşardı. Qaynar su, nə bilim, otlar vardı, dəmləyərdin, kək otu, sancı gülü, böyrək otu, nə bilim, cürbəcək bitkilər vardı. Dəmləyib içərdin, içəridə elə bil ki, immuniteti gücləndirirsən, immunitetlə virusu savaşdırırsan, özün cism olaraq uzaqdan baxırsan, amma orqanizmi gücləndirirsən, o virusdan dalaşdırırsan, boğuşdurursan, döyüşdürürsən. Necə izah edim mən sizə dostlar? Baxın, xəstəliklərin yaranma səbəbinin bir növü, mən deyirəm ki, həkim mafiyasıdır. Və çıxardırlar. Bax, görürsünüz, korona ilə bağlı xəstəliklərdə Azərbaycan insanı koronanı elə əhliləşdirdi, hələ də bütün nə bilim, bəlkə də korona hələ belə bir ölkə görməmişdi. Məmurlar pul vermədi insanlara. Xəstəxanalar düzəməli çıxmadı. Ölənlərin çoxu xəstəxanada öldü. Amma insanlar bildi ki, yalanları, demirəm, bu dünya ilə bağlıdır. Mən demirəm, Azərbaycan dövləti yalan dedi, onu demirəm. Yəni, bildi ki, bu dünyanın bir planıdır, mafiyadır. Yəni, Azərbaycan dünya mafiyasının binokulunda nə bilim necə görsənir. Yəni, mərkəz qərar qəbul edəndə, Amerikada oturan mafiya, Almaniyada, İtaliyada oturan mafiya qərar qəbul edəndə, nəinki Azərbaycan, görürsünüz ki, Türkiyənin belə təsir imkanı olmur, Rusiyanın belə təsir imkanı olmur. Var, xəstəlik var, yayılır, amma onun müalicəsi necə aparılır? O resepti, məsələn, inkişaf etmiş ölkələr, ən çox Amerikada öldü, Almaniya səhiyyəsi güclüdür, amma Almaniyada tab gətirə bilmədi. Bir vahimə yaratdılar. İlk öncə vahiməni yaradırlar. Baxın, indiki xəstəliklər, bax, bilirsiniz də, birinci yerdə durur ürək xəstələri, ikinci yerdə, nə bilim, xərçəy xəstələri. Artıq bu xəstəliklərlə bağlı dünya həyacan təbiri çalırdı. Amma indi o xəstəlikləri veriblər ön plana. İndi yeni pullar qazanmaqdan ötürür. Neft tükənir, qaz tükənir, nə bilim, İndi tamam başqa bir biznesə keçiblər. Optik, dünya biznesidir. Dərman biznesi.
yenə də deyirəm, mətbuat dəyərlərində oradan, xəstəlik Azərbaycana gəlməmiş, oradan elan verirlər. Mərkəz tərcümə olundu, verildi Azərbaycan mətbuatına. Belə bir xəstəlik gəlir, hazırlanın. Əslində cəmatı deyil, səhiyyəni hazırlayırlar. Belə bir virus gəlir. O viruslarda, xüsusi bir laboratoriyalarda hazırlanır. Yox, nə bilim, başlayırlar əfsanə danışmağa. Çində hansısa laboratoriyada tapılıb, hansısa, nə bilim, ilan tutublar, gətiriblər, bazarda veriblər, ondan yayılıb. Boş-boş şeylərdir. Bilirsiniz, dünyada elə bir, bax, kəndlər var, mənim tanıdığım kəndlər var. 200 il bundan qabaq vəba xəstəliyi yaradılıb. O xəstəliklər uzbatından o kənddə böyük əksəriyyət ölüb, bir-iki nəfər qalıb, onlar da köçüb, yarısı da ölüb, yoxdur. Olub. Yəni, təsəvvür edir ki, elə bir xəstəlik yaranıb ki, ata rəhmətə gedir o xəstəlikdən, oğul onu dəfn edir, bugün səhərsi oğul özü həmin xəstəlikdən ölür. O oğlu dəfn edir, digər qohum, ondan sonra keçirici olub. Elə bir xəstəliklər olub, vəba xəstəliyi, taun xəstəlikləri, 100 ildən bir yaranan xəstəliklər var. İndi bilmirəm, bu Allahın bəlasıdır. Dünyada insanların azaldılması ilə bağlı ortaya atılan proqramlardır, bilmirəm. Amma bilmirəm, əziz dostlar, mən hardansa oxumuşam, yer kürəsində 60 milyard insanın hava alması, qida ilə təmin olunması, yəni yer kürəsi, bizim planet 60 milyard insanı qəbul edə bilər, ondan artıq qəbul edə bilməz. Yenə deyirəm, bilmirəm, hardansa oxumuşam, yadımda deyil. Bəlkə də səhv oxumuşam, mənbə səhv olub, dəqiq deyə bilmirəm. Hər halda sizlərin də fikirləriniz daha çox önəmlidir. Ona görə də, əziz dostlar, dəyərli tamaşaçılar, xəstəliklərdən qorxmaq lazım deyil. Xəstəliyin üzərinə getmək lazımdır. Sağlam qidalanmaq lazımdır. Baxın, dünən mən sizlə bu mövzuda danışdım, qidalanma ilə bağlı. Bugün mətbuatda bir yazı çıxdı qarşıma. Dedim, bunu mütləq Səngər TV-nin əziz izləyiciləri üçün mən bunu mütləq oxumalıyam.